Dördçarx Ştuqart ehtiyat hissələr mağazası ilə saxta malları orijinal mallardan necə ayırmaq lazımdır rubrikasını davam elətdirir. Beləliklə, biz hal-hazırda Ştuqart ehtiyat hissələr mağazasının Biləcəridəki yerləşən filialındayıq və mənim əlimdə hal-hazırda, bax belə, Lemförder brendinin el dili ilə desək, tiaqası var və bu tiaqanı hal-hazırda biz orijinaldan necə ayırmaq lazımdır Sadiq Ustanla bərabər öyrənəcəyik. Xoş gördük usta. Salam mələkəm. Hal-hazırda bizim əlimizdə, bax, belə bir tiaqa var, el-dilli desək. O, orijinaldan, saxtanı orijinaldan necə ayırmaq lazımdır? Bu, gördüyünüz kimi, bu Lemförderdir. Bütün dükkanlarda, bəzi dükkanlarda var, satılır Lemförder adına. Yəni, bu saxta olmağı, təbii ki, göz qabağındadır. Bu, oynaq çətin oynayır. Plus, bunun bu şarabo hissəsidir, tiaqanın akanetik hissəsi. Bu da çətin oynayır. Yəni ki, güc tələb edir. Bunu alıcılar sadəcə bilə bilər tam şəkildə. Baxan kimi görə bilərlər ki, bunun orijinalı hansıdır, orijinal olmayan. Həm də orijinal olmayan gördüyünüz kimi klokda olur. Lemförder klokda olur. Bəli, orijinal olmayan klokda olur. Yəni, bunlar görsən ki, müştərilər gəlir, məsələn, sual yaranır ki, bu, məsələn, filan yerdə ucuz tiaqa var, Lemförder, sizdə niyə bu qiymətdir? Yəni, onu tam şəkildə özləri görə bilərlər ki, bir də ki, bu etiket orijinal olmayanda tiaqanın üstündə olmur. Gördüyünüz kimi tiaqanın üstündə olmur və bu hərəkət də çətindir. Bir də zəhmət olmasa, orijinalı verərdiniz. Bu da qalsın burada. Bu da gördüyünüz kimi Lemförderin orijinalıdır. Tam oynaq vəziyyətdədir və bunun rezinin üstündə zəhmət olmasa yaxınlaşdırardınız. Bunun öz xüsusi parafini var, ələ çıxır rezinin üstündə. Tam oynaq vəziyyətdədir. Bu tam oynaq vəziyyətdədir bu hissəsi, gördüyünüz kimi. Güc tələb eləmir oynaqlığa. Bu hissəsi də həmçinin. Plus da bunun kloku olmur, kloksuz olur. Etiketdəki tiaqanın öz üzərində olur. Yəni bunu alıcılar tam rahat şəkildə aydınlaşdıra bilərlər ki, orijinal hansıdır, orijinal olmayan hansıdır. Əgər onları orijinalı saxtadan ayırmaq istəyirlərsə, Ştuqart mağazalar şəbəkələrinə buyura bilərlər. Burada bizim peşəkar satıcılarımız var ki, onlara köməkliyi göstərib, orijinalı saxtadan ayırmağı göstərə bilərlər. Yəni ki, Ştuqart mağazalar şəbəkəsində yalnız orijinal ehtiyat hissələri var.